Şimal-Qərb bölgəsində baş verən yanğınlarla mübarizə tədbirləri davam edir. Fövqəladə Hallar Nazirliyi tərəfindən həyata keçirilən zəruri və təxirəsalınmaz tədbirlər sayəsində İsmayıllı rayonunun Bəhliyan kəndi istiqamətində baş verən yanğın söndürülüb. Yanğın 30 hektara yaxın sahədə kol-kosun yanması ilə nəticələnib. Bununla yanaşı Qəbələ rayonunun Tikanlı kəndi və Oğuz rayonunun Baş Daşağıl kəndində sentyabrın 2-sindən başlayan yanğınlar hələ də lokallaşdırılmayıb. Eyni zamanda Zaqatala rayonu ərazisindəki yanğınla əlaqədar hazırda tüstü mənbələrinin tam söndürülməsi üzrə tədbirlər davam etdirilir.